Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Bugün sizlere yeni kampanya barədə məlumat verəcəyik. İstədiyiniz növ 30 ml əlavə olaraq qablaşdırma sadəcə 23 manata. Sifariş etməyə tələsin. Hər kəsə salamlar, kanalımıza xoş gəldiniz. Bugün sizlərə günün bürc proqnozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Qoç. Öncədən qurduğunuz planlara yeni işlər əlavə olunacaq. Bu səbəbdən də gün hadisələrlə dolu olacaq. Çətin iş məsələlərini tək başına həll etməli olacaqsınız. Ruhdan düşməyin, bədbinliyə qapılmayın. Qarşınıza qoyduğunuz məqsədə çatmaq asan olmasa da bunu bacaracaqsınız. Dəstək vəd etmiş insanlara bel bağlamayın. Problemləri özünüz həll edin. Müstəqil çalışın. İradəli və qətiyyətli olsanız, niyyətinizi gerçəkləşdirə bilərsiniz. Şəxsi hissləriniz ön plana çıxır. Partnyorunuzla aranızda bəzi dərin fərqlər ön plana çıxa bilər. Siz hadisələrdən çox uzaqda düşünürsünüz. Düşüncələriniz və hərəkətləriniz arasında xaosa düşə bilərsiniz. Günün ilk yarısında müsbət təmayüllərin təsiri güclü olacaq. Amma çətinliklər də istisna deyil. Görüləsi işi təxirə salaraq əylənməyə, istirahət etməyə çalışmayın. Yaxın ətrafınızdakı insanlara şübhə ilə yanaşmayın, bədgüman olmayın. Onların hamısı pis insan deyil. Günün ikinci yarısında gəlirlər istisna deyil. Alış-verişə tələsməyin. Dürüst seçim etmək asan deyil, günün əvvəlində boş söhbətlərdən qaçmaq çətin olacaq. Çoxları sizinlə söhbət etmək istəyəcək, amma hamı faydalı məlumat paylaşa və ya maraqlı bir şey söyləyə bilməyəcək. Mənasız söhbətlərə və mübahisələrə çox vaxt itirməməyə çalışın. İşə diqqət yetirmək daha yaxşı olar, çünki onlarda əhəmiyyətli irəliləyiş əldə etmək şansı var. Gün ortadan sonra təkcə özünüz üçün deyil, başqaları üçün də çox faydalı işlər görə biləcəksiniz. Sizin sayənizdə davad-dalaş halında olan insanlar barışacaq, ədalət bərpa olunacaq. Müqavilələr, anlaşmalar və sövdələşmələrdə diqqətli olun. Kiçik detallara fikir verin. Qanuna tam riayət edin. Axşam saatlarında yaxınlarınıza yardım etmək üçün bəzi işlərdən imtina etmək zərurəti yaranacaq. Bu günlərdə heç kimsiz kömək etməyəcək. Hadisələrin necə inkişaf etməsindən asılı olmayaraq ümidinizi itirməyəcəksiniz. İşlərinizi səbrlə və düzgün şəkildə etsəniz, yaxşı nəticə əldə edəcəksiniz. Xoş tanışlıqlar mümkündür. Əvvəllər haqqında çox eşitdiyiniz insanla tanış olmaq imkanınız olacaq. Dərhal bir-birinizi bəyənəcək, dostlaşacaqsınız, ağır situasiya ilə qarşılaşmış insana təmənnasız yardım edin. Bu əməlinizi unutmayacaqlar. Buğa. Bugün düşüncələrinizi müsbət tərəfə kökləyin və günün əvvəlində sizə qarşı edilən təxribatlara səbirlə reaksiya verin. Günün birinci yarısı mühüm görüşlərə və danışıqlara gedən, bəzi çətin işləri öz üzərinə götürənlər üçün çətin ola bilər. Özünüzdən şübhələnməyin. Əvvəlcə çətinliklər ola bilər, sonra hər şey mütləq düzələcək, gərgin, mürəkkəb gündür. Səbr kasanız asanlıqla daşmasın. Ən xırda məsələlərə qıcıqlansanız, bədxahlarınız bundan istifadə edəcəklər. Şübhəli insanlara inanmayın, onların sizinlə manipulyasiya etməsinə imkan verməyin, müstəqillik istəklərinizi idarə edə bilməzsiniz. İntuisiyanıza uyğun hərəkət etmək istəyə bilərsiniz. Şuraltınız çox məşğuldur. Bəzi məsələlərdə güzəştə getməkdən qorxduğunuz üçün çəkinirsiniz, hadisələrin təfərrüatları çox önəmlidir, bilirsiniz. Uzun müddətdən bəri dil tapa bilmədiyiniz insanla münasibətləri günün ikinci yarısında normallaşdıra bilərsiniz. Niyyət və planlarınızdan açıq danışa bilərsiniz. Sizə rəğbətlə yanaşan insanlar həmin planlardan birinin reallaşdırılmasında sizə yardım edəcəklər. Günün ilk yarısı çətin və məşəqqətli olacaq. Məqsədə çatmaq üçün bütün variantları sınayın, inadkar olun. Maliyyə problemləri yarana bilər. Yardım üçün yaxınlarınız və ya dostlarınızdan birinə müraciət edə bilərsiniz. Alış-veriş və ya investisiyalarla bağlı qərarları müstəqil şəkildə qəbul edin. Təcrübəli insanların məsləhətlərinə qulaq asın. İşlərinizdə ardıcıl olun. Bu, pis gün deyil, lakin tələsik qərarlar və tələsik hərəkətlər bəzi çətinliklərə səbəb ola bilər. Mürəkkəb və vacib hesablamalarla məşğul olan buğalar xüsusilə diqqətli olmalıdırlar.
Her şeyi bir daha yoxlamaq üçün çox da tənbəllik etməyin. Uğursuz bir səhv etmək riskiniz var. Köhnə dostlarla və ruhən sizə yaxın olan fikirlərinizi və maraqlarınızı bölüşən digər insanlarla ünsiyyətdən məmnun qalacaqsınız. Siz əla məsləhətlər alacaqsınız, çox düşünmədən onlara əməl edin və peşman olmayacaqsınız. Günün ikinci yarısında düşünülməmiş, tələsik qəbul ediləcək qərarlar işgüzar əlaqələrə və şəxsi münasibətlərə pis təsir edə bilər. Əşyalarınız, pullarınız və sənədlərinizi diqqət mərkəzində saxlayın. Mühüm nə isə itirmək və ya oğurluq qurbanına dönmək riski var, adi günlərdən fərqli olaraq işlər çoxdur. Daha gərgin çalışmaq məcburiyyətindəsiniz. Axşam saatlarında normal istirahət edin. Günün ilk yarısı zəngin və maraqlı olacaq, çoxlu imkanlar açacaq, bu zaman qayğılardan qaça, bir az dincələ bilərsən. Köhnə dostları görmək imkanı olacaq. Əkizlər. Gün narahatlıq və çətinliklərlə başlayacaq. Bu zaman başqaları ilə yola getmək həmişəkindən daha çətin olacaq, səni düzgün başa düşməyəcəklər. Ancaq soyuqqanlılığınızı qoruyub başqalarını təhrik etməsəniz, ciddi münaqişələrin qarşısını almaq olar. Sizdə kəskin antipatiya hissləri yaradan insanlardan uzaq durmağa çalışın. Onların mənfi təsirindən qorunmaq asan olmaya bilər. Aramla çalışın, orqanizmi sınağa çəkməyin. Arzular, illüziyalar və yaxın gələcəklə bağlı planlar arasında sərhədi dəqiq bilin. Əks təqdirdə yaxınlarınız sizi anlamayacaqlar, bugün siz sosial münasibətlərinizə daha çox dəyər verirsiniz. Olduğunuz mühitlərdə şəxsiyyətinizi vurğulamaqla, dəyərlərinizin hər kəs tərəfindən bəyənilməsini istəyirsiniz. Dəyişiklik var məcəralara və avanturalara aldanmayın, emosional fon mürəkkəbdir. Bugün az olmayacaq çətin situasiyalarda sakit və soyuqqanlı davranmaq asan deyil. İşdə rəhbərlik və həmkarlarla peşəkar fikir ayrılıqları münaqişəyə səbəb ola bilər. İşə heç bir dəxli olmayan qarşılıqlı iradlardan çəkinin. Maliyyə məsələlərində ehtiyatlı olun. Gərəksiz əşyaların alınmasına pul xərcləməyin. İtkilərə yol verməyin. Sevdiyiniz insanla həssas və qayğıkeş davranın. Gün yeni bir şey öyrənmək, məlumat toplamaq və təhlil etmək üçün tam olaraq münasibdir. Nə qədər çox fayda məlumatlar öyrənsəniz, yaxın gələcəkdə bir o qədər yaxşı ideyalar meydana çıxacaq. İşgüzar danışıqlar uğurlu olacaq, uzun müddətli əməkdaşlığın başlanğıcı istisna edilmir. Günortadan sonra həddindən artıq yüklənmədən və stresli vəziyyətlərdən qaçmağa çalışın. Çox güman ki, bu zaman dincəlmək, gündəlik işlərdən uzaqlaşmaq istəyəcəksiniz. Və belə bir fürsət mütləq ortaya çıxacaq. Dostlar səyahətlərdə və gəzintilərdə məmnuniyyətlə sizi müşayiət edəcəklər. Sümük və oynaq ağrıları istisna deyil. İdmanla məşğul olarkən gəzintidə sərvaxt olun. Travma riski var. Günün ikinci yarısı xeyli sakitləşəcək. Siz çoxdan diqqət tələb edən şeylərə diqqət yetirəcəksiniz və onların öhdəsindən mükəmməl gələcəksiniz. Uzaqdan yaxşı xəbərlər ala bilərsiniz. Onlar təkcə sizin üçün deyil, yaxınlarınız üçün də vacib olacaq. Xərçəng. Bütün düşmənləri dərhal məğlub etmək lazım olduğu görünsə belə, döyüşə tələsməyin. Əvvəlcə mövcud vəziyyəti və güclü tərəflərinizi qiymətləndirin, fəaliyyət planı tərtib edin. Sizi yaxşı tanıyan insanlarla məsləhətləşməyin. Bütün bunlar məqsədə sadə və qısa bir yol tapmağa kömək edəcək, tələskən olmayın. Düşünüb daşınmadan qərar verməyin. Situasiyanı anlamağa çalışın. Bütün şərtləri dəqiq, səbrlə dəyərləndirin. Bundan sonrakı günlərdə riayət edəcəyiniz strategiyanı seçin, özünüzü emosional olaraq yaxşı hiss etmək istəyirsinizsə, şəxsi azadlığınıza zərər dəyməməlidir. Bugün siz hamıdan daha çox işləməyə meyillisiniz. Başınıza gələn hər bir işi yerinə yetirməyi öz vəzifəniz hesab edirsiniz, özünüzə nə qədər çox diqqət ayırsanız, bir o qədər yaxşıdır. Nüfuzlu insanlardan biri planlarınızla maraqlanmaqla yanaşı, sizə dəstək verməyə meyilli olacaq. Gəlirlər istisna deyil. Yeni layihə üçün şərik və ya sərmayədar tapa bilərsiniz, davamlı olun və əvvəllər demək olar ki, qeyri-mümkün görünən hədəfə nail olacaqsınız. Mürəkkəb problemləri müstəqil həll etmək, başqalarının gücü çatmayan işlərin öhdəsindən gəlmək mümkün olacaq. Bir çox xərçənglər çətin vəziyyətdə qalan tanışlarına dəstək olmaq imkanı əldə edəcəklər. Pulla bağlı hər işdə diqqətli olmağa dəyər.
Bugün hətta maliyyə məsələlərini müzakirə etmək də arzu olunmazdır. Çox danışmaq riskiniz var, maliyyə əməliyyatlara başlamazdan əvvəl etibarlı insanlarla ünsiyyət qurduğunuzdan əmin olun. Anlaşma, sövdələşmə və müqavilələr üçün əlverişli zamandır. Ambisiyalarınıza nəzarət edin. Rəqiblərlə sərt mübarizəyə başlamayın. Qüvvə və enerjinizə qənaət edin. Müvəqqəti olaraq kölgəyə çəkilin. Günün ikinci yarısında şəxsi münasibətlərdə irəliləyiş olacaq. Ciddi çətinliklər və problemlər olmayacaq. Yaxınlarınız yaxşı məsləhətlər verəcəklər. Axşam saatlarını dəyər verdiyiniz adamlarla keçirin. Onlarla ünsiyyət əhvalınızı yaxşılaşdıracaq. Xoş sürprizlər, xoş xəbərlər, ruhlandırıcı görüşlər ehtimal olunur. Gün şəxsi münasibətlər baxımından əlverişli olacaq. Ulduzlar fikir ayrılıqları və mübahisələri keçmişdə buraxaraq, son zamanlar sevdikləri ilə anlaşmaq üçün çox səy göstərən xərçənglərə xüsusi lütf göstərəcəklər. Şir. Bugün xırda şeylərdən narahat olacaqsınız. Hər şeyə əsəbləşəcəksiniz, sakit qalmaq sizin üçün çətin olacaq. Xırda şeylərə həmişəkindən daha çox diqqət yetirəcəksiniz. Bunun həqiqətən vacib şeyləri görməyinizə mani olması təhlükəsi var, gərgin, ağır, qarışıq gündür. İzafi diqqət və ciddi yanaşma tələb edən işlərdə səhlənkarlıq etməyin. Başdan sovdu fəaliyyətin fəsadları çox ağır ola bilər. Fiziki işdən qaçmayın, Venera sizin bürcünüzdədir. İki tərəfli münasibətlərinizdə istədiyiniz performansı əldə edə bilməyəcəyinizi düşünərək özünüzü narahat hiss edə bilərsiniz. Bununla belə, bir az daha çevik olmalı və özünüzü idarə etməyi dayandırmalısınız, tələyə düşməyin, boş söhbətlərə qatılmayın, şirin vədlərə aldanmayın. Soyuqqanlı olun, situasiyanı məntiq və ağılla qiymətləndirin. Hadisələr ziddiyyətli olsa da, səbirli davranın. İşgüzar əlaqələr baxımından faydalı olacaq insanlarla qarşılaşacaqsınız. Yeni tanışlıqlar olacaq, gün parlaq və maraqlı olacaq. Bugün bəzi köhnə planlarınızı həyata keçirə, çoxdan planlaşdırdığınız işləri həyata keçirə biləcəksiniz. Ola bilər ki, dərhal dostlaşacağınız yeni tanışlar bu işdə kömək etsin. Yəqin ki, qeyri-adi romantik hekayənin başlanğıcı baş tutacaq, başınızı itirməməyə çalışın. Son zamanlar sizi narahat edən maliyyə məsələləri uğurla həll olunacaq. Nağd maliyyə daxil olmaları gözlənilməz mənbələrdən gələ bilər. Bəzi şirlər sərfəli sövdələşmələr bağlamağı bacaracaqlar. Yaxınlarda iş yerini dəyişmiş və hələ də yeni vəzifələrə öyrəşməyə çalışanlar bugün nəzərə çarpacaq peşəkar uğura nail olacaqlar. Günün ikinci yarısında alış-verişdə çox pul xərcləməyin. Əhvalınızı yaxşılaşdırmaq üçün əsla ehtiyac duymadığınız nəsnəni almayın. Sizi anlayan insanla görüşməyə vaxt tapın. Onların dəstəyinə ehtiyacınız var, bacarıq və istedadınıza şübhə edən şəxslərlə, ümumiyyətlə, ünsiyyətdə olmayın. Belə adamlara görə özünüzə əminliyiniz azala bilər. Ancaq yaxınlığınızda nəyə diqqət etməli olduğunuzu vaxtında söyləyəcək insanlar olacaq. Bu insanlar sizin köhnə dostlarınız və ya özünü yanınızda sübut etmiş müttəfiqləriniz olacaq. Həddindən artıq işləməyin. Günortadan sonra stresli vəziyyətlərdən qaçmaq vacibdir. Mənzərə dəyişikliyindən faydalanacaqsınız. Odur ki, romantik bir səfərə dəvət edilsəniz, imtina etməyin. Qız, çalışın, heç bir işdə risk etməyin. Diqqətli davranaraq qarşınızdakı məqsədlərə bugün nail olmaq daha asan olacaq. Diqqətinizi bir işə cəmləyə bilməyəcəksiniz və eyni anda bir neçə işin öhdəsindən gəlməli olacaqsınız. Eyni zamanda heç nəyi qarışdırmayacaq, kiçik səhvlərin də qarşısını ala biləcəksiniz. Yarımçıq işləri bitirməyincə yeni işlərə başlamayın. Əvvəlki günlərdə fərqli olaraq qarışıq, lağbəli zamandır. İşdə problemlər yarana bilər. Yaxın ətrafınızdakı insanlar təşəbbüskar olmağınıza adət ediblər. Günün ilk yarısında ciddi problemlər yaranacaq. Lakin onların öhdəsindən gələcəksiniz. İnsanlarla dil tapmaq bacarığınızdan faydalanın. Kompromisləri unutmasanız və fəngir davransanız, tezliklə yeni müttəfiqlər tapacaqsınız. Problemlərinizlə təkbətək qalmayın. Çətin situasiyada lider olun, işlərə səthi baxmaq istəmədiyiniz üçün ətrafınızla şəxsi münaqişələr yaşaya bilərsiniz. Vəsvəsələrinizin sizə yol göstərməsinə icazə verdiyiniz müddətdə fərqli olmaq hissindən xilas olmaq mümkün deyil, səhər yaxşı əhval-ruhiyyə saxlamaq o qədər də asan olmayacaq.
Emosional fon qeyri-sabit olacaq, buna görə xırda şeylərə görə əsəbləşə, başqa vaxtlarda sadəcə diqqət etmədiyiniz şeyləri ürəkdən qəbul edə bilərsiniz. Xoşbəxtlikdən ətrafınızda sizə necə dəstək olacağını bilən insanlar olacaq. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısı bir çox qızları sevindirəcək, lakin xüsusilə təhsil, yaradıcılıq və ya tədqiqat işlərinə diqqət yetirəcək bürc nümayəndələri üçün uğurlu gün olacaq. Günün ikinci yarısında işlərinizi başqalarına həvalə etməyin. Evdə işlər artıb. Nə etməyin gərəkdiyini bilin, çaşıb qalmayın. Gəlirlər istisna deyil. Axşam saatlarına yaxın əhvalınızda pisləşmə ola bilər. Meditasiya və ya yoga ilə məşğul olmaq mümkündür. Gördüyünüz işlərə baxılarsa, demək olar ki, heç kim daha yaxşısını edə bilməzdi. Sevdiklərinizlə ünsiyyətdə olmaq sizi sevindirəcək. Köhnə dostların maraqlı təklifləri olacaq. Eyni zamanda onlar sizin hər hansı bir ideyanızı məmnuniyyətlə dəstəkləyəcəklər. Günün ikinci yarısı sevdiyiniz insanla görüş üçün əlverişli olacaq. Tərəzi. Boş yerə vaxt itirməyin. Bugün təkcə özünüz üçün deyil, başqaları üçün də çox faydalı işlər görmək şansınız olacaq. Ailənizin istəklərini çox tez hiss edə biləcəyiniz gün. Ailənizin və dostlarınızın əks fikirləri sizi çaşdıra bilər. Emosional həyatınızla bağlı məsələləri ailənizlə bölüşməli ola bilərsiniz. İstənilən miqyasda və ağırlıqda işlərə başlamaq olar. Uğur qazana bilərsiniz. Çoxdankı planlardan birini reallaşdırmaq üçün səylərinizi əsirgəməyin. Niyyətinizi olduğu kimi həyata keçirmək istəyirsinizsə, zəhmət çəkməlisiniz. Çətin situasiyalarda bel bağlamağa adət etdiyiniz insan bugün uzaqdadır. Gün yeni ideyalar gətirəcək və siz dərhal onları həyata keçirməyə başlaya bilərsiniz. Yaxınlıqda hər işdə kömək etməyə hazır olan insanlar olacaq. Yəqin ki, yalnız fayda deyil, həm də bir çox canlı duyğular verəcək əməkdaşlığın başlanğıcı baş tutacaq. İş yerində romantik münasibətlər istisna edilmir. Son zamanlar gərgin şəkildə inkişaf edən münasibətlərdə yaxşılığa doğru dəyişikliklərin olacağı ehtimal edilir. Bu, təkcə biznes sahəsinə deyil, şəxsi həyata da aiddir. Başqalarını daha yaxşı başa düşəcəksiniz, onlar da sizi başa düşəcəklər. Axşam yaxınlarınızdan biri ilə bağlı xoş xəbərlər vəd edilir. Çətin vəzifələri həll etməli olacaqsınız, yaxın ətrafınızdakı insanların öhdəsindən gələ bilmədikləri problemləri həll edə biləcəksiniz. Kariyera müstəvisində irəliləmək şansları var, yeni, maraqlı işgüzar təkliflər alacaqsınız. Qarşınızda fərqli üfüqlər, perspektivlər açılacaq. Uğurlarınız diqqətdən kənarda qalmayacaq. Yaxın ətrafınızdakı insanlar arasında sizə paxıllıq edən yoxdur. Günün ikinci yarısı işgüzar fəaliyyət və yaşamın istənilən sahəsində təşəbbüslər üçün əlverişlidir. İdeyalarınızı cəsarətlə müzakirə edin. Fikrinə dəyər verdiyiniz insanla gələcək perspektivləri birgə nəzərdən keçirin. Sevdiyiniz insanla münasibətlərdə yeni mərhələ zamanıdır. Bilik və təcrübəniz onların öhdəsindən gəlmək üçün kifayət edəcək. Kimsə bu işlərin görülməsində sizə kömək etməyəcək. Həmişəkindən daha çox narahatlıq olsa da istirahət etmək üçün vaxtınız olacaq. Qeyri-adi görüşlər gözlənilir. Yeni tanışlığınız uzun bir dostluq və ya gözəl bir romantik hekayə ilə nəticələnə bilər. Şəxsi münasibətlərlə bağlı hər şeydə intuisiyaya arxalana bilərsiniz. O sizə necə davranacağınızı söyləyəcək. Əqrəb. Mürəkkəb və vacib məsələlər üçün yaxşı gündür. Səhər bu işlərlə məşğul ola bilərsiniz. Bugün nəyə diqqət etməli olduğunuzu və necə uğur qazanacağınızı dərhal başa düşəcəksiniz. Situasiya yaxşı, əhvalınız pisdir. Nikbin olun. Bədbinliyə qapılmayın, səbəbsiz narahatlıq keçirməyin. Belə durumu əsla bəyənməsiniz də ondan qurtulmaq asan deyil. Problemin həlli üçün ağır durumun əsl səbəblərini aşkarlayın, birlikdə işlədiyiniz insanlardan çox şey gözləyirsiniz. Yüksək zihni aktivliyə sahibsiniz və sizinlə eyni düşünən insanlarla birlikdə olmaq istəyirsiniz. Bugün siz hadisələrin arxasında duran səbəblərə diqqət yetirməlisiniz, günün ilk yarısında əsla gözləmədiyiniz halda problemlə üzləşə bilərsiniz. Emosional fon əlverişli deyil. Ruhdan düşmək, bədbinliyə qapılmaq asan məsələdir. Kiçik, amma ağrılı itkilər, müşküllər az olmayacaq. Bugün sizə diplomatik istedadlar və müxtəlif insanlarla ünsiyyət qurmaq, sizdən tamamilə fərqli olanlara yanaşma tapmaq bacarığı lazım olacaq.
nüfuzlu insanların desteğini almak, yeni tanışlarda hoş təsirat yaratmak mümkün olacak. Bəzi əqrəblər müstəsna dərəcədə cazibədar işgüzar təkliflər alacaq, onları çox düşünmədən qəbul edəcək və peşman olmayacaqlar. Gün kiçik anlaşılmazlıqlar olmadan tamamlanmayacaq. Onlardan narahat olmamağa çalışın, ciddi problemlər yaranmayacaq və kiçik çətinliklərin öhdəsindən tez gələcəksiniz. Yaxınlarınız sizə yardım və dəstək verməyə hazırdır. Lakin sizə kömək olmağa çalışan insanlar sizə problemləri xatırladırlar. Günün ikinci yarısında kommersiya məsələlərinin çözümü ilə məşğul olmaq mümkündür. İşgüzar duyumunuz iti olsun. Axşam saatlarında normal istirahət edin. Eyni zamanda yanınızda bəzi problemlərin həllini öz üzərinə götürməyə hazır olan insanlar olacaq. Gün pulla bağlı istənilən məsələlərin həlli üçün də əlverişli olacaq. Alış-veriş edə bilərsiniz. Seçimdə səhv etməyəcəksiniz, tam olaraq sizi uzun müddət sevindirəcək şeyləri alacaqsınız. Axşam hazırda təhsil alan imtihanlara hazırlaşan əqrəbləri sevindirəcək. Ümumiyyətlə əqrəblər üçün bugün narahat bir gün olacaq. Ox atan! Səbrli olun, geri çəkilməyin. Qeyri-mümkün görünən şeyə nail olmaq şansınız olacaq. Gün yarım buraxdığınız işlərin tamamlanması üçün və yeni işlər götürmək üçün əlverişlidir. Diqqət cəlb etməyə çalışaraq özünüzü reklam etməyin. Gülünc duruma düşməyin. Təbii davranın, özünüz olun. Məhz belə də bilik və bacarıqlarınızı, ən yaxşı məziyyətlərinizi daha yaxşı nümayiş etdirə bilərsiniz. Enerjili, aktiv, əzmkar olun. Uğura aparan yolda sizə kimsə və nəysə mani olmamalıdır. Asan situasiya deyil, amma çətinliklər qarşısında əzilərək geriləməyin. Can attığınız məqsəd uğrunda mübarizə aparmağa, savaşmağa hazır olun. Güclü rəqiblə üzləşəcəksiniz. Çətin mübahisələrdə mövqeyinizdən çəkilməyin, planlarınızın dahiliyinə şübhə edənlərə qəzəblənməməyə çalışın. Hər kəs ideyalarınızı dərhal qiymətləndirə bilmir, amma başqalarına biraz vaxt versəniz, yəqin ki, hər şeyi başa düşəcəklər. Həddindən artıq uzun iş mübahisələrindən qaçmaq, həmkarlar və rəhbərliklə mübahisə etməmək daha yaxşıdır. Təmkininizi qoruyub təxribatlara boyun əyməsəniz, ciddi problemlər yaranmayacaq. Maliyyə məsələlərində ehtiyatlı olun, alışlar və əməliyyatlara tələsməyin, əhəmiyyətli məbləğ xərcləməzdən əvvəl iki dəfə düşünün. Maliyyə fonu uğurlu deyil. Pulla bağlı məsələlərdə ehtiyatlı olun. Bədxərclik etməyin, bugün birlikdə işlədiyiniz həmkarlarınızın köməyinizə ehtiyacı ola bilər. Siz zəhmətinizin boşa getmədiyini görüb həzz almağı bilən nadir insanlardansınız. Köhnə və yeni sevginin qarışıqlığından çəkinin. Günün ikinci yarısı ev işləri, fəaliyyət və yaşam arealının rekonstruksiyası, yarımçıq qalmış işlərin başa çatdırılması üçün əlverişlidir. Axşam saatlarını sakit istirahətə, yaxınlarınızla ünsiyyətə həsr edin. Səsküylü tədbirlərə qatılmayın, maraqlı tanışlıq, romantik macera istisna deyil. Şəxsi münasibətlərlə bağlı sizi narahat edən suala xoş olmayan cavabın alınması mümkündür. Necə davranacağınıza qərar vermək sizin ixtiyarınızdadır. Başqalarının nəsihətləri ən yaxşı niyyətlə verilsə belə faydalı olmayacaq. Həddindən artıq işləməyin, stresli vəziyyətlərdən qaçın. Bugün sizi hər şey həddindən artıq yükləyir. Baş verəcək bir hadisə əhvalınıza pis təsir edə, sizi əsəbləşdirə bilər. İstirahət etmək və narahatlıqlardan bir müddət uzaqlaşmaq fürsətini qaçırmayın. Oğlaq. Hər şey dərhal yaxşı alınmasa da, çətinliklər sizi qorxutmayacaq. Səbr edib məqsədinizə çatacaqsınız. Ən çox peşəkar sahədə uğur nəzərə çarpacaq. Hisslərin əsirinə çevrilməyin. Günün ilk yarısında kiçik uğursuzluqlar sizi bədbinləşdirməsin. Planları unutmayın, onları reallaşdırmağa və məqsədə çatmağa çalışın. Hədəfə doğru inadla irəliləsəniz, yaxın ətrafınızdakı insanlar sizinlə maraqlanacaqlar. Maliyyə məsələlərində istədiyiniz irəliləyiş dostlarınızın təşkilatlarından asılı olaraq dəyişir ki, bu da motivasiyanıza müsbət təsir edir. Hərəkətiniz məhdud olanda özünüzü məhdud hiss edirsiniz. Ən mühüm və gərəkli işləri günün ilk yarısında görün. Məhsuldar və effektiv zamandır. Saatlar keçdikcə müsbət təmayüllərin təsiri zəifləyəcək. Məsləhətlərə qulaq asın. Avanturalara və risklərə qoşulmayın. Kiçik maliyyə itkiləri ola bilər.
Anlaşma və sövdələşmələrdə diqqətli olun. Günün əvvəlində vaxt itirməsəniz, bir çox mürəkkəb məsələləri tez həll etmək olar. Biznesdə təşəbbüs göstərməyə dəyər. Sizi, şübhəsiz ki, müttəfiqləriniz kimi görmək istədiyiniz insanlar dəstəkləyəcəklər. Uğurlu əməliyyatlar və alışlar, həmçinin gözlənilməz mənbələrdə nağd maliyyə daxil olmaları istisna edilmir. Günün ikinci yarısı yaxınlarınızla mühüm söhbətlər, ümumi işlərin və əvvəllər çox mübahisəli olan məsələlərin müzakirəsi üçün münasibdir. Bu dəfə hər şeyi sakitcə razılaşdırmaq mümkün olacaq. Günün ikinci yarısında yardım üçün müraciət edəcəyiniz insan sizi dinləyəcək. Nüfuzlu insanlarla ünsiyyət üçün yaxşı gündür. Çoxdan bəri əlaqələr qurmaq istədiyiniz insanla görüşün nəticələri pis olmayacaq. Daşınmaz əmlakla bağlı sövdələşmələr və müqavilələr köç üçün əlverişli zaman deyil. Axşam saatlarında yeni yaradıcı layihəyə başlamaq olar. Nailiyyətləriniz nüfuzlu insanlar tərəfindən bəyəniləcək. Özünüzü düzgün apara biləsiniz, etibarlı və nüfuzlu müttəfiqlər tapacaqsınız. Uzaqdan xoş xəbərlər gözlənilir. Uzun müddətdir ki, gözlədiyiniz təklifləri ala bilərsiniz. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Lakin çox şey sizin təşəbbüsü ələ alıb qalmayacağınızdan asılı olacaq, amma bu tədbir sizi xeyli usandıracaq. Yeni tanışlıqlarda maksimum dərəcədə ehtiyatlı olun. Etibarınıza və inamınıza nail olmağa çalışan insanlar səmimi deyillər. Dolça. Həyəcanlanmayın. Günün birinci yarısı sizə elə gələcək ki, insanlar sizi qəsdən təhrik edir, balansınızı pozmağa çalışırlar, məqsədə çatmaq üçün qətiyyət və iradə ilə çalışırsınız. Amma çox işləmək effektiv nəticələrə nail olmağın optimal yolu deyil. Daha asan yollar aramayaraq sədlər və maniyələrlə dolu variant seçməyin. Məqsədə çatmağınız mümkündür, amma buna çox vaxt və qüvvə sərf edəcəksiniz. Həqiqətən maraqlı və perspektivli görünən işlərə diqqət yetirsəniz, gün yaxşı keçəcək. İşgüzar intuisiyanız xüsusilə kəskin olacaq və onun göstərişləri sayəsində siz tez bir zamanda özünüzü yeni vəziyyətə yönəldəcək, hətta kiçik səhvlərə də yol verməyəcəksiniz. Həm işgüzar, həm də şəxsi görüşlər uğurlu olacaq. Unutmayın ki, bugün ən mürəkkəb və vacib məsələlər belə rahat bir atmosferdə müzakirə edilə bilər. Beləliklə, düzgün sözləri tapmaq və həm söhbətlərinizin nə gözlədiyini başa düşmək sizin üçün daha asan olacaq. Lakin bu doğru deyil. İnsanlar sadəcə olaraq fikirlərinizi dərhal düzgün qiymətləndirə bilməyəcək, niyə belə hərəkət etdiyinizi başa düşə bilməyəcəklər. Bu qədər bəsitdir, məsələni böyütməyin. Çoxsaylı suallar, istənməyən məsləhətlər və sizi planlarınızdan çəkindirmək cəhdləri bununla bağlı olacaq. Günün ilk yarısında ehtiyatlı və sayıq olun. Çətin vəziyyətə düşmüş insana yardım edin. Yaxın ətrafınızdakı insanlar sizinlə maraqlanacaqlar. Problemlərdən qurtulmaq, yeni dost tapmaq şansları var, yalnız öz məqsədlərinizə çatmaq və maraqlarınızı təmin etməyə çalışmayın. Məntiqli olun, bugün siz qeyri-adi düşüncələrlə yaşayırsınız, amma dostlarınızla ziddiyyət təşkil etmək istəmirsiniz. Ətrafınızdakıların reaksiyasından qorxursunuz. Yaxşı niyyətli yanaşmalarınız səhv şərh oluna bilər. Özünüzü ifadə edərkən inandırıcı olmalısınız. Günün ikinci yarısında intuisiyanız sizi aldatmayacaq. Onsuz da bir mənalı olmayan vəziyyəti daha da ağırlaşdırmayın. Unutmayın ki, yol verəcəyiniz səhvlərin fəsadları çox adamın diqqətini cəlb edə bilər. Axşam saatlarında işgüzar aktivliyi bir qədər azaldın. Yaşamınızda nə isə köklü şəkildə dəyişməyə dəyməz. Düzgün seçim etdiyiniz artıq günün ortasında sizə aydın olacaq. Mübahisələr üçün heç bir səbəb olmayacaq. Münasibətlər yaxşılaşacaq, ünsiyyət yenidən sevinç gətirəcək, köhnə münaqişənin kəskinləşməsi istisna deyil. Yaxın ətrafınızdakı insanlar nə zamansa etdiyiniz əməlləri xatırlayacaqlar və bu münasibətlərin normallaşmasına yönəlməyəcək. Balıq. Gün iş məsələlərini müzakirə etmək, əməkdaşlıq etmək istədiyiniz insanlarla görüşlər üçün münasibdir. Sürətli gəlir artımı və ya sürətli karyera inkişafı vəd edən biznes təklifləri alacaqsınız. Günün ilk yarısında işlərə başdan sovdu yanaşmayın. Ciddi problemlər təxirə salmaz həll tələb edir. Təyin etdiyiniz işləri unutmayın, planlaşdırılmış işləri yaddan çıxarmayın. Kiçik maliyyə itkiləri istisna deyil, maliyyə məsələlərində güclü intuitiv qabiliyyətiniz bəzi ideallarınızı ortaya qoyur və sizi fərqli edir. Maliyyə məsələlərində yaşadığınız eniş və enişlər həyatınızı çətinləşdirə bilər.
maddi desteğe ihtiyacınız var, məqsədə çatmaq üçün asan yollar aramayın. Bu dürüst taktikadır və əksi olarsa, heç nəyə nail olmayacaqsınız. Seçdiyiniz marşrutlar qeyri-standart olsun. Rəqiblərlə bədxahlara yolunuzda sədlər yaratmağa imkan verməyin. Uzun müddətli əməkdaşlıq yeni iş yerinə keçidlə bağlı məsələlərin müzakirəsi üçün əlverişli zamandır. Ehtiyatlı olun və vacib qərarları tələsik qəbul etməyin. Xüsusilə işgüzar baxımdan asan gün deyil. Amma pis də adlandıra bilməzsiniz. Bəzi gözlənilməz və heyrətamiz hadisələr ola bilər. Çaşqınlıq yaşamasanız, onlardan çox yaxşı istifadə edə bilərsiniz. Əgər vacib işlərlə məşğulsunuzsa, öz gücünüzə güvənməyə çalışın və heç kimdən dəstək gözləməyin. Xəyallara qapılmasanız, hər şeyin öhdəsindən özünüz gələ biləcəksiniz. Axşam şad xəbərlərlə yanaşı, sizi ruhlandıracaq görüşlər də vəd edilir. Günün ikinci yarısında alış-veriş uğursuz olacaq. İşdə rəhbərliklə münasibətləri normallaşdırın. Belə də problemlər yaranmayacaq. Sərt tənqid və ya iradları ürəyinizə salmayın. Küsmək üçün heç bir səbəb yoxdur. Uşaqlarla ünsiyyət sizi sevindirəcək. Dəqiq qərar verməzdən əvvəl daha çox məlumat toplayın. Ətrafınızdakılar sizdən vacib bir şeyi gizlətməyə çalışa bilərlər. Yaxşı təsadüflər, xoş sürprizlər gözlənilir. Bugün hər addımda ulduzların dəstəyini hiss edəcəksiniz. Bu, həyatın bütün sahələrinə aiddir. Arzulamaqdan qorxmayın. Bu arzularınızın həyata keçməsi üçün nə etmək lazım olduğunu yaxşı bilirsiniz. Pullarınızla ehtiyatlı davranın. İstədiyinizdən artıq xərcləmək riski var, hansısa bahalı əşyanı almaqla bağlı təkidli məsləhətlərə qulaq asmayın. Bu əşya sizə gərək deyil. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.